أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Onlara içində açıq-aydın imtihan olan dəlillər verdik. Bunlar mütləq deyəcəklər. Onların ətrafına təamlarla dolu gümüşdən hazırlanmış qablar və billur qədəhlər dolandırılacaq. Gümüşdən olan elə billur qədəhlər ki, xidmətçilər onları cənnətdəkilərin içmək istədikləri həcmdə hazırlamışlar. Onlar əyinlərinə taftadan və atlazdan yaşıl paltarlar giyəcəklər. Onların qoluna gümüş bilərziklər bağlanacaq. Onların Rəbbi onlara tərtəmiz şərab içirdəcəkdir.